heç yerdə səslənməyib ilk olaraq siz dinləyəcəksiniz. Amma mahnı efirə getməzdən qabaq, mən onu demək istəyirəm ki, Rəhimə bir şey olanda, nəsə xəstələnəndə, vəziyyəti pis olanda istəmirdi kimsə onu görsün. O həmişə deyirdi ki, qoy məni hamı Rəhim Rəhimli kimi, olduğum kimi görsün, bu vəziyyətdə görməsinlər. Son olaraq, nə deyim, Rəhim, əgər sən buradasansa, ruhun bizimlədirsə, onu bil ki, arzuya çatmışsan. Heç kəs səni qoca vəziyyətini görməyəcək, qocalmağını görməyəcək. Hər kəs üçün son olduğun kimi, cavan olaraq, elə Rəhim Rəhimli olduğun kimi xatırlanacaqsan, hər kəs də səni belə xatırlayacaq. Rahat uyuya bilərsən, arzuya çatdın rəhim. İndi bilmirəm necə başa salım onu anam, sənətə yox pula qaçır çox. Şov başqa, biznes başqadır, necə ağıl yaşda yox başladı. Güzəlin özəli gözdə qaşladı, doyun ki aşda yoxşa başladı. Mən gedən yox, sən gedən köldür. İndi bilmirəm necə başa salım onu anam, sənətə yox pula qaçır çox. Şov başqa, biznes başqadır, necə ağıl yaşda yox başladı. Güzəlin özəli gözdə qaşladı, doyun ki aşda yoxşa başladı. Mən gedən yox, sən gedən köldür. Ağıl olma.